6 ildir bizim gözlədiyimiz hamısı şeydir. Bu axırı çıxdı. Bəbrəncə öz haqqına qovuşdu. Yəni azadlıq haqqı onun haqqı idi. Çoxdan çıxmalı idi. Nəyin kimdir? O 2014 kimi başa tutulmamayan idi o. Niyə tutulmalı idi ki? Nə demişdi? Nə varmışdı? Kim bunu? Hansı oğur eləmişdi? Hansı statəni qoymuşdur ona? O statənin heç bir sonluqda ölüdür. Ona şəxsi qərəzi var idi. Onu hamımız bilirik. Hələ yenə çox danışa bilmirəm.